Bu ilin əvvəllərində Türkiyə BRICS təşkilatına üzvlükdə maraqlı olduğunu dilə gətirdi. Ankara özünə yeni alternativ tərəfdaşlıq qapıları axtardığını açıq şəkildə bəyan etdi. Bakının da analoji istəyi özünü çox gözlətmədi. Azərbaycan tərəfi də BRICS ilə əməkdaşlıqda maraqlı olduğunu müxtəlif platformalarda səsləndirdi. Moskva da Bakının BRICS qərarını dəstəkləyir. Prezident İlham Əliyevin təşkilatın Kazandə keçiriləcək sammitində çıxışı da gözlənilir. Ölkəbaşçısı oktyabrda keçiriləcək sammitə hələ 3 ay öncə dəvət edilib. Rusiya xarici işlər nazirinin müavini Sergey Rybakov bu xəbəri açıqlamışdı. O demişdi ki, Moskva Azərbaycanın BRICS-ə qoşulmaq üçün müraciətinə çox sevinir. Bəs BRICS nədir? Hansı məqsədlə fəaliyyət göstərir? Özündə hansı dövlətləri birləşdirir? BRICS Braziliya, Rusiya, Hindistan, Çin və Cənubi Afrikanın birliyidir. Qurum A5-in hecmon olduğu dünyada iqtisadi və siyasi gücə malik olmaq istəyir. 2006-cı ildə Braziliya, Rusiya, Hindistan və Çin BRIC qrupuna yaradır. 4 il sonra Cənubi Afrikanın da ona qoşulması ilə təşkilat BRICS adlanmağa başlayır. Bu ildən Misir Etiyopiya, İran, Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirlikləri də təşkilata üzvlüyə dəvət olunub. Genişlənməş qurumunun yeni adı hələ elan edilmir. Amma təşkilatın yeni adının BRICS Plus ola biləcəyi ehtimalı daha böyükdür. Qrupun məqsədi dünyanın inkişaf etməkdə olan ən mühüm ölkələrini bir araya gətirməkdir. Gurum Şimal Amerika və Qərbi Avropanın daha varlı dövlətlərinin siyasi və iqtisadi gücünə meydan oxumaq üçün yaradılıb. BRICS-ə rəhbərlik üzvlər arasında rotasiya qaydasında dəyişir. Bu il rəhbərliyi Rusiyadadır. Azərbaycan niyə BRICS-ə qoşulmaq istəyir? BRICS üzvlüyü Azərbaycana Rusiya və Çinləməkdaşlığı daha da genişləndirmək platforması ola bilər. Azərbaycan Rusiya ilə yaxın müttəfiqdir. Hətta 2 il əvvəl imzalanan bəyanatla Bakı və Moskva qarşılıqlı öhdəlik götürüb. Öhdəliyə görə Bakı və Kremlin beynəlxalq məsələlərdə eyni və ya yaxın mövqe nümayiş etdirir. Çin isə bölgədə strateji önəmi artırır. Azərbaycan da iqtisadi və siyasi dəstəyə baxımından Çinin imkanlarından imtina etməz. Elə bu qrum özlü yarısının da Azərbaycan Çinlə birgə birdiyi strateji əməkdaşlıq qurmaqla bağlı bəyanatla səsləndirib. Eyni zamanda BRICS böyük iqtisadi bazarına və təbii resurslara sahibdir. Bakının əsas məqsədi həm də BRICS-in nəqliyyat, kommunikasiya və ticarətlə bağlı fəaliyyətlərində aktiv iştirak etməkdir. Analitiklərin fikrincə, Azərbaycan Taliini təkcə Rusiyaya bağlamaq istəmir. Çinlə Rusiya arasında balans yaratmağa çalışır. BRICS ölkələri dünya üzrə istisalın böyük həcminə malikdir. Buna görə də Azərbaycanın bu təşkilata üzvlüyü ona böyük ixrac imkanlarına qazandırа bilər. Bu üzvlüyü Azərbaycana həm də təhlükəsizlik zəmanəti verəcək. Azərbaycan bununla Orta Dəhlizin tərkib hissəsi olacağına və Çindən malların öz zərlərindən Avropaya daşınacağına ümid edir. Bəs BRICS nə göz olmaqlar? Üzv olmaq istəyən dövlət BRICS-ə rəhbərlik edən ölkəyə müraciət edir. Müraciət edən ölkə əvvəlcə üzvliyə maraqlı statusunda olur. Sonra perspektivli üzv dövlət adını alır. Daha sonra dəvət olunmuş BRICS üzv dövlət statusunu alır. Nəhayət 4-cü mərhələdə BRICS-ə vəlan dövlət olur.